Belə duzlaşma deyirlər. Dostlar, orada duz deyilən bir şey yığılmır. Osteoxondroz, bunu dəfələrlə izah eləmişəm də. Yəni fəqərlər arasındakı, bütün fəqərlər arasında disk var da, bu elastiklik yaratmaq üçündür. O disk tədricən keyfiyyətini itirir, nazilir və fəqərlər arasındakı məsafə azalır, daralır. Ona görə də bu boyundan iki tərəfdən damar qalxır beyinə. Həmin damarlarda sıxılma yaranır. Damar sıxılır, qan yaxşı işləmir. Bu səbəbdən də baş gicəllənməsi də olur, baş ağrısı da olur, gözün kökündə ağrılar da olur, qulaqda səs-küy olur. Və ora yığılan da qan olur. Bax, özünüz fikirləşin də, çox vaxtı hicam ayına deyirlər ki, nə bilim, müalicə olur. Əslində müalicə deyil, amma müvəqqəti də olsa köməklik eləyir. Yəni hicama nəticəsində oradan qan çəkilir də, duz çəkilmir ki. Və yaxud da ki, zəli qoydururlar, zəli də duz çəkmir, qan çəkir. Ondan əlavə masaj elətdirirlər. Güya ki, o duz yayıldı, duz yayılmır. Qan, masaj nəticəsində